Demek dostlar, bayaq ki çekilişim yarımçıq kaldı. Üzürü sayın. Demek o 190'ın 190 çekmiştim kırmızı renkdə. 91-ci ildi. Kardeş deyir ki 4-8'e deyirəm. Aşağı yerdə verəm. Çekiliş edirəm bazarda. 15'ler, Pajero'lar var. Çoxları çekilişe narahatçılıq edir. Ona göre şey eləmirəm, göstermirəm. Danışırım. Yani Pajero'lar var, süper Pajero'lar pazarda. Kia'ya var, ben de yaxınlaşım Kia'ya görüm. Kardeş neçə verir bunu? İnşallah gələn həftədən etibarən satışda olan maşınların videolarını çəkəcəm. Baxasız Kia Rio taksi üçün olan maşın. Normal maşında yəsi yoxdur. Sayfa var, gedin. Soru senin o gün neçədir, ili nədir onun? Sahip evleri var. Pazarda birinci seferdeki sahibi görürüm. Geçen modelin niyesini maraqlanın görün. Geçilir. Demek sahip adı 2014'dü. 5800 manata deyir. Maşının sahibi. Gidek pazarın içine. Pazara gidelim, baxaq görək neler var, neçə deyirlər. Hava soyuqdur deyə, qış ayıdır doğru. Ama maşında oturur, çekiliş edilmək rahatdır. İndi inşallah qiymətlər barəsində çekilişlər ayrı-ayrı zilatda edəcəm. İnşallah gələn həftədən sonra bütün maşınları ayrı-ayrı zilatda sırf incələməklə çekilişlər edəcəm. Sizə göstərmək məqsədinə. 06 qəşəng maşındır. Bir də soruşum. Salam əşim, il nədir? 92, 06 motoru ilə hər şey 06. Neçə? 3200-ə deyirəm, aşağı verəcəm. 92 3200-ə. Hə. Yaralanmış. 92-ci ildir. 3200-ə deyir. Yəni Allah xeyrin versin. Alanda, satanda. Bu pazarda gördüyünüz gibi Sumqayıt maşın pazarında Jiguliler, Sovet maşınları çoxdur. İzzat. Kardeşim, xeyir olsun. Neçə versən? 2008. 2008, il nədir? 91. Allah xeyir versin. 91 deyir, 2008 deyir. 09'dur ama. Qiymətlər demək olar ki qalxıb. Yaxşı qalxıb. Opel Zafira'dır bu. Bura baxdıq. Opel Zafira'dır. Cihan soruşun. Qardaş, salam eləyəm. Zafira ili nədir? 99-18 deyirdim. 18. Neçə deyirsiniz? 18. Xeyirli olsun. 99-cu ildi. 8500 deyir. 18 motordur. Sumqayıt maşın bazarındadır. 06'lar, 07'lər. Ama onu deyim ki, son zamanlardır ki bu bir söhbətlər çıxıb ki bəs sovet maşınları alınacaq, alınacaq. Bilmirəm, cəmaat alıb yığıb saxlamaq istəyir ki, sonra təhvil versinlər, yaxşı pul götürsünlər.
Oğlum Sovet maşınları ne yaman çoxdur. Yanvarın birinden deyiblər o. Yanvar ayının birinden deyiblər indi. Mən inanmıram əslində. Nə bilim. Çeşka. Zafira'da yaman çoxdur bu dəqiqə maraq. İnsanlar Zafira'da çoxalırlar. Çünki xaltur etmiz üçün çox əlverişli maşın 7 nəfər idi. Ən çox Malatda işləyən taksilər var da, 20 yanvardan Əhmədliyə, nefçilərə. Onlara var belə baxıram. Bir də ki, o rayonlarda işləyənlər var. Ha. Oh, avtovazalın yanında onlar çox meyilli salır. Çünki yük götürmə qabiliyyəti çoxdur. Sərnişin götürməyə də çoxdur. Sərnişin götürməyə də qabiliyyəti çoxdur. O filastra. Birinci səfədə görürəm. Belə şey birinci səfədə görürəm üstündə. Dizellər də çoxdur. Onu deyim bazarda. Mən pazarı gəlirəm ki, siz baxasınız, görəsiniz. Demək, astamat istəyən yoxdur, astamat istəyən var. Soruş gör, neçə verir də, yedin soruş gör, astamat. Soruş da, sən soruş, eyni ola, gəl. Mən deyirəm, astamatı maraqlı olan yoxdur. Dostumuz bu, deyir, Asaman çəkir. Asaman istəyənlərə çox olur, yazdılar komentariyalarda. Ah, BMW 39 Kuza Pitorka. Qardaş, il nədir? Neçədəsiniz? 8-ə? Allah xeyir versin. 97-ci ildə 8 minə deyir, qardaş. Dostumuz dedi, bir dənə astaman istəyənlər çox olur, bir dənə soruşum görəm. Bunu neçə verirlər? Astamatdır. Qara sizindir bu? Demək dostlar, Asamantı soruşdum. Asamant demək 2019-un Asamantı idi. 4800 manat hələ istəyirdi. 16 ayda 420 manat kredi qalmışdı. Maşın leasingdədir. Bu dəqiqə Asamantı elədir. Bunların Asamantının çoxsunda da qazı olur. Bunun qazı yox idi. Yaxşı maşın, əksəriyyəti bir dəqiqə taksiyə alır. Asamatları, Xəzərləri. Bilmirəm niyə, eminim. Allah, bəlkə zapsasız adı ucuz gəlir, ona görə elədir. Allah, Cruz, Elantra. Bax, Elantra bugün görməmişdim, Sumqayıt maşın bazarında. Gördüm. Elantra demiyorlar sadece. Yoxdur. Sumqayıt maşın badanda Yeşka 190 çoxdur. Bir video var. Hər bir şəxsdən xahiş edirəm ki kanala abunə olsun.
deyəcəm, olay kirəsin. Nə qədər olay kirəsən, mən o qədər dəstəkləyim. O qədər kömək eləmiş olursunuz. Qardaş, neçə il nədir bunun? 92-ci il, 4 yarıma. Lüku da var. 92-ci ildir, 4500 deyil. Avtomatdır. Avtomatdır. Qəşəndə maşındır. Allah bazar versin. Onlar 4-8, 4-5, 4-7 belə deyir. Uyğun üçün. Şun qayıt pazarında çoxdur. Baxsan, ooy. Qardaşı nə qəşək. Yığıb maşını. Abısı görmüşük, bu BMW-də də belə yığırlar disklər zıdları. Neçiyə? 5000. Allah bazar versin. Avtomat da? Hə, avtomat motor da çıxır. Allah xeyir versin. 5000 deyir. Allah xeyir versin. Yəni Opel Astra da var. Gidə görə neçə deyirlər bunu. Daydaydı. Nömrəsi də 051 994 77 01. Həm Allah xeyir versin. İl nədir? Düşmə, düşmə, sakın düşmə. Hə? Qiymət 4200-ə. Allah bazar versin. Baxamayın, 2000-ə verir. 97-ci ildir. 4200-ə deyirdi. Allah alanını satanda xeyrim versin. Dostlar, bazarda qiymət çox, çox bahadır, dəhşət. Demək olar ki, qiymətləri qalxıb, 20-30% qalxıb. Yəni, kim istəyirsə, indidən gəlsin, maşını alsın. Birazdan bayramdan sonra qiymətlər qalxacaq. Çox, çox qalxıb qiymətlər. Dəhşət qalxıb demək olar ki, qiymətlər. Mən bir neçə bazar bundan əvvəl 190-ı soruşdum. 190-ı harcı deyirdilər 3800-3700-ə. İndi 190-ı deyir 4000, 4000-dən yuxarıda belə deyir. 4300-ə, 4500-ə, 4300-ə. Ofras. Qayt maşın bazarında konkret olaraq qiymətlər od tutub yanmağa başlayıb. İndi inşallah əgər çatdırsa olsan adamlar maşın bazarında da qeyəcəm. Maşın bazarında çəkilişlər edəcəm. Opel Astra H. Qaqa, ilin nədir? 2008. Qiyməti? 15.400. Xeyir olsun. 2008, 15.400-ə deyil. Amma maşın yaxşı vəziyyətdədir. Gəlməyə oxşur, təzə gəlməyə oxşur. Arxadan, qabaqdan da çəkim. İstəyənlər üçün. Dörd göz. Dörd gözlər də məndən çox soruşurlar.